Neftçalada pambıq yığımına başlanılıb. Bu il pambıq sahələrindən hər hektardan 20-25 sentiner məhsul gözlənilir. Əvvəllər pambığın satın alma qiyməti aşağı olduğundan Neftçala rayonunda pambıqçılığa maraq azalmışdı. Artıq dövlətin göstərdiyi diqqət və qayğıdan sonra rayonda pambıq əkininə xeyli maraq artıb. Elə fermerlər də bu il bu strateji məhsula daha çox üstünlük veriblər. Onların sözlərinə görə pambıq sahələri az olanda ondan istənilən gəlir əldə etmək mümkün deyil. Ötən illərdə 35-40 hektarda pambıq əkini aparmışıq. İndi bu illəri dövlət başçısının tapşırığına əsasən sahələri artırmışıq. 81 hektarda bu il yüksək keyfiyyətli pambıq becərmişik. Növbəti illərdə inşallah 100 hektara çatdırmaq fikrimiz var. Fermerlərin dediyinə görə əvvəllər ciddi problemlərlə qarşılaşsalar da, bu il heç bir çətinlik olmayıb. Tarlalar düzgün agrotexniki qaydada becərildiyindən sahələrdə bol məhsul yetişdirilib. Torpaq sahibləri yerli sort olan ağqızıl əkiblər ki, bunun da hər qozası 3,5-4 qramdır. Hazırda sahələrdə pambıq yığımı sürətlə davam edir. Hava şəraiti var, yığırıq, dövlətə təhvil veririk. Gələcəyinə də bu sahələrimizi artırmaq fikrimiz var. Fermerlər gün ərzində pambıq tarlalarından 3,5-4 ton məhsul toplayaraq qəbul məntəqələrinə təhvil verirlər. Rayonda kütləvi məhsul yığımına isə bir neçə gündən sonra başlanılacaq. Bu il rayonda ümumilikdə 1500 hektardan çox sahədə pambıq əkilib. Pərvanə Əliyeva, Vüqar Məlikov, Neftçala.